Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Yaşasın Ali Baş Komandan, eşq olsun müzəffər Azərbaycan ordusuna. Vətənin suverenliyi, ərazi bütövlüyümüz uğrunda şəhid olanlara Allah rəhmət eləsin. Rəsmi Bakı bundan sonra Dağlıq Qarabağ ermənilərinə yüksək statuslu muxtariyyət verməyəcək. Bunu politoloq Elxan Şahinoğlu deyib. Ekspert Ermənistan-Azərbaycan münaqişəsi ətrafındakı son duruma diqqət çəkib. Xarici jurnalistlər Prezident İlham Əliyevə ən çox bu sualı verirlər. Bakı Dağlıq Qarabağa hansı status verəcək? Azərbaycan Prezidenti bu məsələnin müzakirəsinin erkən olduğunu bildirir. Rəsmi Bakı İravanla 27 il aparılan danışıqlarda Dağlıq Qarabağa yüksək muxtariyyət statusu verəcəyini vəd edirdi. İlham Əliyev deyirdi, dünyada mövcud olan istənilən muxtariyyət modelini Dağlıq Qarabağ ermənilərinə verməyə hazırıq. İlham Əliyev və Azərbaycanlı siyasi ekspertlər müxtəlif nümunələr göstərirdilər. Aland modeli, Tirol modeli və s. Ermənistan hakimiyyəti və Dağlıq Qarabağ separatçıları bütün bu modelləri rədd etdilər. Onlar Dağlıq Qarabağa müstəqillik istəyirdilər. Buna rəsmi Bakı razılaşa bilməzdi. 27 il aparılan danışıqlar nəticə vermədi. Hazırda Azərbaycan ordusu böyük əraziləri işğaldan azad edib. Erməni separatçıları anlayırlar ki, onlar məğlub olacaqlar və heç bir dövlət onlara kömək etməyəcək. Azərbaycanın mövcud reallığı dəyişdiyini bildirən Elxan Şahinoğlu qeyd edib ki, bundan sonra rəsmi Bakı Dağlıq Qarabağ ermənilərinə yüksək statuslu muxtariyyət verməyəcək. Dağlıq Qarabağda ermənilərin sayı az olsa, bu bölgəyə aşağı statuslu muxtariyyətin verilməsi də lazım olmayacaq. Azərbaycanın digər bölgələrinin hansı statusu varsa, Dağlıq Qarabağında eyni status olacaq. Ermənistan hakimiyyəti və Dağlıq Qarabağ separatçıları vaxtilə rəsmi Bakının təklifini qəbul etsəydilər, müharibə olmazdı və bölgənin yüksək muxtariyyət statusu olardı. İndi isə bu mümkün deyil. Şərtləri Azərbaycan diktə edir.